Ölkədə başlayan böyük islahatlar çərçivəsində Mərkəzi Bankın İdarə Heyətinin sədri Elman Rüstəmovun da istefaya getdiyi iddiası yayılıb. Bakipost az öz mənbələrinə istinadla artıq Rüstəmovun kollektivlə vidalaşdığını da bildirib. Elman Rüstəmovun vəzifədən azad edilməsi və onun yerinə təyinat üçün Milli Məclisin toplanacağı qeyd edilib. Mərkəzi Bankın mətbuat xidmətinin rəhbəri Namiq Əliyev məlumatı təksib etməyib. Bizdə Elman Rüstəmovun istefa verməsi ilə bağlı hər hansı bir məlumat yoxdur, deyə Namiq Əliyev bildirib. Milli Məclisin mətbuat katibi Akif Təvəkkiloğlu da bildirib ki, Məclisin növbəti iclasının tarixi hələlik təyin edilməyib. Milli Məclisin növbəti iclasına Baş Bankirin istefası məsələsinin salınıb-salınmadığı haqda bizdə məlumat yoxdur, deyə mətbuat katibi bildirib. Qeyd edək ki, yayılan məlumatda Elman Rüstəmovun başqa vəzifəyə təyin ediləcəyinin ehtimal olduğu da bildirilib. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.